Ermənistanın Gəncəyə qarşı törətdiyi növbəti təxribat dünya mediasında işıqlandırılıb. Son vəziyyət, dəyən zərərlər haqqında reportajlar, məqalələr hazırlanıb. Məsələyə qardaş Türkiyə başda olmaqla Fransa, Amerika, Rusiya və digər ölkələrdən olan televiziya kanalları həmçinin xəbər agentlikləri tərəfindən münasibət bildirilib. Aynı fotoğrafın bir benzeri. Dünya gündemini zəbt edən hadisənin gedişatı hazırda hər kəsi maraqlandırsa da baş verənlərə ilk reaksiya Türkiyədən gəlib. Media nümayəndələri Gəncədən canlı yayın və geniş reportajlar hazırlayıb. Hürriyyət qəzeti Ermənistandan xain hücum, Sabah qəzeti isə Ermənistan uşaqları vurdu başlığı ilə xəbərlər paylaşıb. Fransanın Le Monde nəşri də Gəncənin raket zərbələri ilə atəşə tutulması barədə məqalə dərc edib. Yazıda ermənilərin Dağlıq Qarabağda elan edilən humanitar atəşkəsə məhəl qoymaması və həlak olanların sayı öz əksini tapıb. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Twitter hesabında paylaşdığı statusa istinad edilib. Ermənistan qoşunlarının Gəncəyə hücumu beynəlxalq hüququn pozulması deməkdir. Bunu ATƏT-in Minsk qrupunun Amerikalı sabiq həmsədri Matthew Bryce deyib. O, işğalçı ölkənin dinç sakinlərə hücumunu qətiyyətlə pisləyib. Rusiya Xəbər Agentliyinin müəllifi olduğu məqalədə isə Prezidentin köməkçisi Hikmət Hacıyevin rəsmi Twitter hesabındakı paylaşımına istinad edilib. İtkilərin sayı haqda Azərbaycan Baş Prokurorluğunun rəsmi açıqlamasında qeyd olunan rəqəmlər auditoriyanın diqqətinə çatdırılıb. Mülki əhaliyə edilən hücum haqqında dünyanın ən böyük xəbər agentliyindən də münasibət gecikməyib. BBC raket hücumu ilə Gəncənin mərkəzi ərazisinə bir gecədə ciddi ziyan dəydiyini bildirib.